Bu ilin yanvar-sentyabr aylarında Naxçıvan Muxtar Respublikasında 4340 yeni vergi ödəyicisi qeydə alınıb. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin verdiyi məlumata görə bu da ötən ilin eyni dövrü ilə müqayisədə 2 dəfə çoxdur. Qeydiyyata alınmış vergi ödəyicilərinin 89,6% fiziki, 10,4% hüquqi şəxslər və digər təşkilatlardır. Son bir ildə fiziki şəxslərin sayı 80%, hüquqi şəxslərin sayı isə 32 dəfə artıb. Yanvar-sentyabr aylarında kommersiya qurumlarının 64% elektron qaydada, 36% isə kağız daşıyıcılar vasitəsilə müraciətlər əsasında uçota alınır.